أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Siz artıq içərinizdən şənbə günü həddi aşanları tanıyırsınız. Biz də onlara mənfur meymunlar olun dedik. Ey kitab verilmişlər! Üzləri sıyırıb dümdüz edərək arxalarına çevirməmişdən, yaxud şənbə əhlini lənətlədiyimiz kimi onları da lənətləməmişdən öncə yanınızda olanı təsdiqləyici kimi nazil etdiyimizə iman gətirin. Allahın əmri mütləq yerinə yetəcəkdir. Biz onlarla bağladığımız əhdə görə dağı başları üzərinə qaldırdıq və onlara qapıdan səcdə edərək daxil olun dedik. Biz onlara şənbə günü üçün qoyulmuş qadağanı pozmayın dedik. Biz onlarla möhkəm bir əhd-i peyman bağlamışdıq. Onlar bağladıqları əhd-i peymanı pozduqlarına, Allahın ayələrini inkar etdiklərinə, peyğəmbərləri haqsız yerə öldürdüklərinə və qəlblərimiz qapalıdır demələrinə görə lənətə düçar edildilər. Xeyr! Küfürləri üzündən Allah onların qəlblərini möhürləmişdir. Onlar olduqca az inanırlar. Onlardan dəniz sahilində yerləşən kənd barəsində xəbər al. O vaxt onlar şənbə günü üçün qoyulmuş qadağanı pozurdular. Şənbə günü onların balıqları üzə çıxaraq onların yanına axışır, şənbədən başqa günlərdə isə onlara tərəf gəlmirdilər. Günah etdiklərinə görə biz onları beləcə sınayırdıq. O zaman onlardan bir dəstə dedi, Allahın məhv edəcəyi və ya şiddətli əzaba düçar edəcəyi bir tayfaya nə üçün öyüd nəsihət verirsiniz? Onlar dedilər, bu Rəbbiniz yanında üzrxahlıq etmək üçündür. Bəlkə onlar pis əməllərdən çəkinsinlər. Onlar özlərinə edilmiş xəbərdarlığı unutduqları zaman, biz pis əməlləri qadağan edən kimsələri xilas etdik. Haqsızlıq edənləri isə itayətdən çıxdıqlarına görə dəhşətli bir əzabla yaxaladıq. Özlərinə qoyulan qadağanı pozduqları zaman biz onlara, mənfur meymunlar olun dedik. Şənbə günü ancaq o günün barəsində ixtilafa düşənlərə vacib edildi. Şübhəsiz ki, Rəbbin qiyamət günü ixtilafa düşdükləri şey barəsində onların arasında hökm verəcəkdir.